Salam əziz şagirdlər, bu gün sizinlə test toplusundan çox ədlərin vuruqlara ayrılması bölməsinin müxtəlif üsulların köməyi ilə vuruqlara ayırma alt bölməsinə aid bir neçə maraqlı sualın izahına baxacağıq. İlk sualımız 22 nömrəli sualdır və sualda deyilir. A üstü 4 üzərinə gəl A-nın kvadratı üzərinə gəl 1 çoxədlisini vuruqlara ayırın. Bu çoxədlini vuruqlara ayırmaq üçün biz yeni bir vuruq daxil eləyəcəyik. Yəni, yeni bir hədd əlavə eləyirik. Burada necə eləyə bilərik? Müxtəlif yollar var. Deyək ki, A üstü 4, A kvadratını 2 hissəyə parçalayaq ki, burada bir kvadrat ifadə alınsın. Yəni, yazaq ki, üzərinə gəl 2A kvadratı, üzərinə gəl 1 və çıxılsın A kvadratı. Diqqətlə baxsaq, görərik ki, A kvadratını 2A kvadratı çıxılsın A kvadratı kimi, yəni bax altından xətt çəkdiyim hissələr kimi 2 hissəyə ayırdım və nəticədə burada A üstü 4 üzərinə gəl 2A kvadratı üzərinə gəl 1 formasında bir müxtəsər modüsturu yarandı. Altından xətt çəkdiyim hissənin müxtəsər modüsturuna qaytarıb yığsaq, ifadə A üstü 2 üzərinə gəl 1-in kvadratını verəcək bizə və sağdakı ifadə çıxılsın A-nın kvadratı şəklində qalacaq. Artıq burada biz A kvadrat üzərinə gəl 1-in kvadratı çıx A-nın kvadratı kimi bir ifadə görürük. A kvadratı üzərinə gəl 1-ə biz A deyəcəyik. A-nın kvadratı ikinci ifadə isə biz B deyəcəyik. Yəni A-nın kvadratı çıx B-nin kvadratı kimi olacaq bu ifadə və onun da açılışı A çıx B A üstə gəl B-dir. Yəni A kvadratı üzərinə gəl 1 çıx A və A kvadratı üzərinə gəl 1 üstə gəl A formasını alır. Burada birlərlə A-ların yerini dəyişib veriblər variantlarda. Biz də dəyişək, yəni A-nın kvadratı çıx A üzərinə gəl 1, A-nın kvadratı üzərinə gəl A üzərinə gəl 1 formasını alır və görürük ki, variantlarda E variantı düzgün cavab eləyir. Keçirik növbəti suala. Növbəti sual 28 nömrəli sualdır. Bu ifadədə də ifadənin vuruqlara ayrılması soruşulur. 8x kvadratı çıx 15x y çıxılsın 2y kvadratı ifadəsini vuruqlara ayırmaq tələb olunur. Vuruqlara ayırmaq üçün biz yenə də mərkəzdəki həddi 2 hissəyə parçalayacağıq. Həm 8, həm də -2 ilə mütənasib olması lazımdır bizə. Bunun üçün necə eləyə bilərik? 15-i, -15-i daha doğrusu -16 və -1 kimi 2 hissəyə ayırsaq, həm 8 üçün 16 vuruğunu, həm də 2 üçün 1 vuruğunu tapmış olarıq. Nəticədə 8x kvadratı çıxılsın 16x y alır. Üzərinə gəl x, y çıxılsın 2y kvadrat formasını alır misalımız. Diqqətlə baxsaq, yenə də altından xətt çəkdiyim hissə -16 və -1-in silahı nəticəsində -15 verir bizə. İndi davam eləyək. İlk iki vuruqdan orta məxrəc çıxarsaq 8x-i misalımız olacaq x çıx 2y üzərinə gəl. Sonrakı iki vuruqdan biz y-i mötərizə xaricinə çıxara bilərik. Y-i mötərizə xaricinə çıxarsaq x çıx 2y alacağıq. İndi diqqətlə baxsaq, qırıq-qırıq xəttlə x çıx 2y hər ikisində də orta vuruqdur. X çıx 2y orta məxrəc çıxarılır. Qalır 8x üzərinə gəl y formasını alır misalımız. Deməli, 28 nömrəli sual üçün düzgün cavab olur. Vuruqların yerini dəyişiblər, fərqi yoxdur, A variantı. Növbəti sualımız 36 nömrəli sualdır və sualda deyilir. Çoxədlisinin vuruqlara ayrılışındakı dərəcəsi böyük olan çoxədlini tapın. X kubu üzərinə gəl 2x kvadratı üzərinə gəl x çıx 4 çoxədlisini vuruqlara ayırmaq tələb olunur. Bu çoxədlini də müxtəlif üsullarla vuruqlara ayırmaq olar, lakin biz elə əlimizdə olan hədləri parçalamaqla
vurğuları ayırmaq üsulundan istifadə edəcəyik. Çünki birinci hissədəyik. Hələ ki o birinci sinif proqramından istifadəni saxlayaq. Vurğulara ayırmanı həyata keçirmək üçün burada necə eləyə bilərik? Deməli, kubu saxlayaq. X vurğunu iki hissəyə ayıraq. Necə ayıraq? Deməli, üzərinə gəl 2x kvadratı çıx x, üzərinə gəl 2x çıxılsın 4 kimi parçalasaq. İndi burada x-in kubu, fikir verin, mənfi x və müsbət 2x-i sadələşdirsək, yenə müsbət x alacağıq. Yəni, misalda heç bir dəyişiklik etməmişik. X-in kubu mənfi x-i 2x kvadratından əvvələ gətirək. Daha sonra 2x kvadratı üzərinə gəl 2x çıxılsın 4 şəklində yaza bilərik. Daha sonra burada ilk 2 həddə ayrı, sonraki 3 həddə ayrı baxacağıq. İlk 2 həddə x-i mötərizə xaricinə çıxarsaq, x kvadratı çıx 1 alacağıq. Daha sonraki hədlərdə isə 2-ni mötərizə xaricinə çıxara bilərik. 2 vurulsun x kvadratı üzərinə gəl x çıxılsın 2 formasını almış olacaq. Misalımızı bu hissədən yazacağım. Ardını x vurulsun. X kvadratı çıx 1-ə. X-in kvadratı çıx 1-in kvadratı kimi baxırıq. Müxtəsər məsutura kimi x çıx 1. X üzərinə gəl 1 kimi açılışını yazırıq. Üzərinə gəl 2 vurulsun. X kvadratı üzərinə gəl x çıx 2-nin biz diskriminantla köklərini tapa bilərik. Yəni, bu ifadənin kökləri müsbət 1 ilə mənfi 2-dir. Yəni, x çıx 1, x üzərinə gəl 2 şəklində bu açılışı da yazmış ola bilərik. İndi fikir veririk, bu ifadə ilə bu ifadədə ortaq vurğu x çıx 1-dir. Onu mötərizə xaricinə çıxarırıq. X çıx 1 mötərizə xaricinə çıxır. Birinci ifadəmizdə qalır. X vur x üzərinə gəl 1, üzərinə gəl. İkinci ifadəmizdə qalır 2 vur x üzərinə gəl 2. Bu ifadəni biraz sadələşdiririk. Birinci mötərizəmiz x çıx 1-dir, qalır. Daha sonra ikinci mötərizədə x üzərinə gəl 1-ə vursaq, x kvadrat üzərinə gəl x, üzərinə gəl 2-ni x-ə vururuq, 2x və 2-ni 2-yə vururuq, üzərinə gəl 4 eləyir. Bərabərdir. X çıx 1 vurulsun. X kvadratı sadələşdirmə eləsək, üzərinə gəl 3x, üzərinə gəl 4 formasını alır. Diqqətlə baxsaq, görərik ki, artıq biz çoxhədlini vurğulara ayırdıq və bizdən dərəcəsi böyük olan çoxhədlini soruşurdur. Yəni, x kvadratı üzərinə gəl 3x, üzərinə gəl 4 soruşulur bizdən. Və diqqətlə baxsaq, o da bizdə A variantında var. Keçirik növbəti suala. Növbəti sualımızda deyilir ki, çoxhədlini vurğulara ayırın. Çoxhədlini yazıram ilk əvvəl. 49A-nın kvadratı çıx B-nin kvadratı üzərinə gəl 14A üzərinə gəl 1. İlk görünüşdə bizdə bu ifadənin müxtəsər məsuluna açılış ağla gəlir, lakin sondakı 2 bir ədliyə baxsaq, görərik ki, onlar bizdə misaldan kənarda qalacaq. Bizə bu lazım deyil. Onlardan da istifadə etməliyik. Nə edəcəyik? Mənfi b kvadratı ifadəsini ifadənin çoxhədlinin sonunda saxlayacağıq. Ən sağında, yəni 49a kvadratı üzərinə gəl 14a üzərinə gəl 1 çıxılsın b kvadratı şəklində yaza bilərik. Bərabərdir. Bu birinci ilk 3 bir hədlinin cəmi bizdə müxtəsər məsurudur. A kvadrat üstəgəl 2ab üstəgəl b kvadratdan a üzərinə gəl b-nin kvadratı, yəni 7a üzərinə gəl 1-in kvadratı ifadəsidir. Çıxılsın b-nin kvadratı almış oluruq. Və bizdə a-nın kvadratı çıx b-nin kvadratı kimi misala baxsaq, a üzərinə gəl b, yəni 7a üzərinə gəl 1 üzərinə gəl b, daha sonra 7a üzərinə gəl 1 çıxılsın b. Təbii ki, çıxma və toplamanın vurğularında yerini dəyişmək mümkündür. Bu ifadəni bu şəkildə də saxlaya bilərik, lakin bizdə çox güman ki, bunu bir qədər də sadələşdirib yazırlar. Yəni 7a
üzərinə gəl B, üzərinə gəl 1 kimi daha səliqəli görünsün deyə və 7A çıxılsın B, üzərinə gəl 1 formasında yazsaq, tam olaraq dolğun cavabı almış olarıq. Çoxhəddiini vurğulara ayırmış olduq. İndi növbəti sual 60 nömrəli sualdır və sualda deyilir ki, Euler-Venn diaqramında A bərabərdir x kubu üzərinə gəl 3x kvadratı çıx 4x çıx 12 və B bərabərdir x kvadratı üzərinə gəl mx üzərinə gəl 3. Çoxhəddilərinin vurğuları verilib. Diaqrama əsasən M, A və C cəmini hesablamaq tələb olunur. İlk əvvəl A-nı, A çoxhəddilisini vurğulara ayıraq. İlk iki ədəd bu sadədir. Yəni ilk ikisini, sonraki ikisini qruplaşdırsaq, orta məxrəc olaraq x kvadratını çıxarıram. X kvadratını çıxardıqda burada qalır x üzərinə gəl 3. Daha sonra çıxılsın, hər ikisindən 4-ü mötərizə xaricinə çıxarsam, x üzərinə gəl 3 almış oluruq ki, buradan da x üzərinə gəl 3-ü mötərizə xaricinə çıxarmaqla biz alırıq x üzərinə gəl 3 vurulsun x kvadratı çıxılsın 4. Bir qədər də sadələşdirmə eləmək olar. X kvadratı çıx 4-ü x-in kvadratı çıx 2-nin kvadratı kimi göstərərək x üzərinə gəl 3 vurulsun x çıx 2 vurulsun x üstə gəl 2 kimi göstərə bilərik. İndi artıq biz A-nın vurğularının hər birini bilirik və görürük ki, A çoxhəddilisində x üzərinə gəl 2, x çıx 2 var və x üzərinə gəl C yazılıb. Təbii ki, x çıx 2 və x üzərinə gəl 2 burada var. Deməli, x üzərinə gəl 3, yəni x üzərinə gəl C eynidir. Biz artıq burada C-nin 3 olduğunu tapdıq. C bərabərdir 3. Bu qaldı. Daha sonra bizə vurğularımızdan biri 3-dür və B-nin çoxhəddi şəklində veriblər. Yəni, bərabərdir. Birinci vurğumuz təbii ki, x üzərinə gəl 3 həm də B-nin vurğudur. B-nin vurğularından biri x üzərinə gəl 3-dür. Digəri isə x üzərinə gəl A şəklində verilib bizə. İndi diqqətlə baxsaq görərik ki, bu ifadə, sol tərəfdə olan ifadə sağ tərəfdəki iki çoxhəddinin hasilindən əmələ gəlib sadələşdirilib. Sərbəst həddə baxsaq görək ki, sərbəst həddimiz 3-dür. Bizdə burada sərbəst hədd yalnız sərbəst hədlərin hasili nəticəsində yaranır. Yəni 3-ün A-ya vurulmasından 3 alınmalıdır. Təbii ki, 3A bərabərdirsə 3-ə, oradan da çıxır ki, A bərabərdir 1-ə. Biz artıq A-nı da 1 tapmış olduq. A 1-dirsə, biz buradan orta həddi tapa bilərik. Yəni, B çoxhədlimiz olacaq x üzərinə gəl 3 vurulsun x üzərinə gəl 1-in açılışı. Burada da x kvadratı üzərinə gəl 4x üzərinə gəl 3 alırıq. Yəni 4 bizdə ifadədə m-in qiyməti olur. Biz A-nı 1 tapmışdıq, m-i isə 4 tapdıq. Və bizdən m üzərinə gəl A üzərinə gəl C-nin cəmi soruşulur və bu ədədləri toplasaq, düzgün cavab olaraq 8 almış olacağıq. Daha sonra 61 nömrəli sualımıza baxırıq. 61 nömrəli sualda deyilir ki, hündürlüyü 2 olan düzbucaqlı paralelipipedin həcm verilib və biz bu həcmə baxacağıq bu şəkildə. Vx bərabərdir 2x kubu çıx 54. Və biz bilirik ki, düzbucaqlı paralelipipedin həcm düsturu ABC hasili düsturu ilə tapılır. Yəni, en uzunluq və hündürlük. Və deyir ki, hündürlüyümüz 2-dir. Hündürlük 2-dirsə, biz burada C-ni yerinə 2 qoya bilərik. Artıq biz C-ni tapdıq. C-ni yerinə 2 yazsaq, bərabər olacaq 2AB-yə bu ifadəmiz. Deməli, AB hasilimiz verilən düsturda 2x kubu 54-ün 2-yə bölünməsindən alınmalıdır. Yəni, x kubu çıx 27 olacaq. Deməli, AB x kubu çıx 27-dir. Biz bunu da tapmış olduq və deyir ki, bu paralelipipedin oturacağının eni A-sı, yəni x çıx 3-dür. Olarsa, tam səthinin sahəsini ifadə edən çoxhəddini müəyyən etmək lazımdır. Biz bilirik ki, oturacağın eni varsa, enlə uzunluğun hasili bu şəkildədirsə, AB hasili bərabərdirsə, əgər A-mız
x çıx 3-dürsə və vurulsun b-dirsə, bərabərdirsə, x kubu çıx 27-yə. Buradan x kubu çıx 27, x-in kubu çıx 3-ün kubudur və açıq şəkildə görünür ki, x çıx 3 də onun muxtasar məsturundan açılışından alınıb. X çıx 3 vurulsun x-in kvadratı üzərinə gəl 3x üzərinə gəl 9 şəklində olmalı idi açılış. Deməli bizdə nə aydındır? C verilib, C bərabər idi 2-yə, A verilib, A bərabərdir x çıx 3-ə və B verilib. B isə bərabərdir x kvadratı üzərinə gəl 3x üzərinə gəl 9-a. Və A, B, C eyni uzunluq və hündürlüyün verildiyi halda tam səthinin sahəsini ifadə edən bərabərliyi yazmaq bizdən tələb olunur. Tam səthinin sahəsinin düsturunu yazaq burada. S tam bərabər idi. 2 vurulsun AB üzərinə gəl BC üzərinə gəl AC. Paralelipedin tam səthinin sahə düsturu. Buradan alırıq ki, 2 vurulsun A vur B. A ilə B-nin hasili x kubu çıx 27 idi. Bizdə verilmişdi. Onu elə birbaşa yazacağım. X kubu çıx 27 üzərinə gəl. B vur C. B ilə C-ni bir-birinə vursaq, artıq bu B çox ədlisini 2-yə vurmuş olmalıyıq. Yəni 2x kvadratı üzərinə gəl 6x üzərinə gəl 18 olmalıdır. Və üzərinə gəl A vur C. Yəni x 3-ü 2-yə vurmalıyıq. Yəni 2x çıx 6 formasını alacaq. Bərabərdir. Hər bir hədd 2-yə vurulacaq və daxildə də sadələşdirmələr etmək lazım olacaq. Gəlin ilk əvvəl daxildəki sadələşdirmələri eləyək. Yəni 2 vurulsun x kubu üzərinə gəl 2x kvadratı. Bunlar hələ ki tək istifadə olunmuşdur. 6x var və 2x var bizdə. Başqa yoxdur. Deməli, üzərinə gəl 8x. Bu ifadəni də sadələşdirdik. Qaldı sərbəst hədlər. Sərbəst hədlərə diqqətli baxsaq, görərik ki, -27 və -6-nı toplayıb üzərinə 18 gəlməliyik biz və buradan biz cavabı 15 alacağıq. -15. -15. Artıq 2-yə vurub sadələşdirə bilərik. 2x kubu üzərinə gəl 4x kvadratı üzərinə gəl 16x çıx 30. Deməli, bizdən soruşulurdu ki, düzbucaqlı paralelipedin tam səthinin sahəsini ifadə edən çoxədlini müəyyən edin. Müəyyən etdik. 2x kubu üzərinə gəl 4x kvadratı üzərinə gəl 16x çıx 30 formasında oldu. Bununla da bu bölməyə aid olan suallarımızın izahını yekunlaşdırdıq. Növbəti videolarda görüşənədək.